kişi bələdiyyə sədri tərəfindən həyata keçirilir. Mövcud qanunvericiliyə və təsdiq olunmuş iş planına əsasən il ərzində bələdiyyəmizin 16 iclası keçirilir. Baxılan məsələlərə dair 52 qərar qəbul olunaraq icrası təmin edilir. Hörmətli yığıncaq iştirakçıları, indi isə Rəsulzadə bələdiyyəsi olaraq 2019-cu ildə gəlir və xərclər haqqında məlumat vermək istərdim. Nəqədir rayon Rəsulzadə bələdiyyəsinin qərarı ilə 2019-cu il üçün gəlir və xərclər müəyyən edilərək yerli büdcə 768 min manat tərkibində təsdiq edilir. Proqnozlaşdırılmış cəmi 768 min manat gəlirə qarşı faktiki gəlir 635 154 manat olmaqla büdcə 82,7%. Büdcə xərclərinə qarşı faktiki xərclər 612 226 manat olmaqla büdcə 79,7% yerinə yetirilir. Bələdiyyə maliyyə imkanları daxilində bir sıra təmir tikinti, abadlıq və təmizlik işləri görülür. Beləliklə, 2019-cu il bələdiyyənin büdcə xərcləri maddələr üzrə aşağıdakı kimi olur. Təmir tikinti, abadlaşdırma və digər işlər üzrə xərclər 37 897 manat. Mənzil kommunal işləri, əsasən məişət kullanıcılarının daşınması, zərərsizləşdirilməsi və təhvil verilməsi ilə birlikdə 294 268 manat. Sosial təminat və sosial müdafiə xərcləri 16 481 manat. Yerli özünün idarəetmə orqanının saxlanması üzrə cəmi xərclər 221 612 manat. Digər xərclər 41 968 manat olur. Hesabat dövründə mühasibatlıq maliyyə hesabatları hər gün Bakı Şəhər Vergilər Departamentinə, Bakı Şəhər Baş Maliyyə İdarəsinə, İris Sığorta Edənlər və İş üzrə Departamentə və Binəqədi Rayon Statistik İdarəsinə elektron poçt vasitəsilə vaxtında göndərilir. Həmçinin dövlət təşkilatlarına hesabatların hazırlanıb müəyyən edilmiş vaxtda təqdim edildiyindən heç bir cərimə ödəniş halları olmayıb. Hörmətli yığıncaq iştirakçıları, dövlətlə yerli özünü idarə etmə müəyyən qarşılıqlı asılığa malikdir. Dövlət yalnız yerli özünü idarə etmənin təşkili ümumi prinsiplərini müəyyənləşdirməklə kifayətlənmir, həm də onun fəaliyyətinə zəmanət verir. Eləcə də yerli özünü idarə etmə hüququnun qanunvericiliyi əsasında tanıyır və bu hüququn reallaşdırılması üçün mövcud olan nöqsən və çatışmamazlıqları yerli özünü idarə etmənin diqqətinə çatdırmaqla maddi hüquqi və institusional şəraiti yaradılması vəzifəsini özlərinə götürür. İlkin olaraq qəsəbə sakinlərinə əmin edirəm ki, Rəsulzadə bələdiyyəsi 2020-ci ildə də qəsəbənin bütün sağlam qüvvələrini öz ətrafına toplayaraq qarşıya qoyulan vəzifələrin icrasını təmin etmək üçün bütün səy və bacarığını səfərbər edəcək və iş prosesini günün tələbləri səviyyəsində qurmağa çalışacaq. Diqqətinizə görə sağ olun.